13 yaşlı şagirdini yoldan çıxararaq onunla cinsi əlaqədə olan qadın müəllimənin məhkəməsi keçirilib. Məhkəmədə təcavüzə məruz qalan uşağın sinif yoldaşı ifadə verib. O bildirib ki, müəllimi oğlana toxunarkən ondan xahiş edib ki, sinif otağının qapısında dayanaraq gəlib gedənlər barədə xəbər versin. Onun dediyinə görə müəllim onu bu barədə kiməsə nəsə deməməsi üçün tənbihləyib. Qalanyus xəbər verir ki, məhkəmədə sübut kimi qadınla uşağın mesajları da göstərilib. Brittany Zamora adlı 28 yaşlı qadın 13 yaşlı şagirdi ilə sinif otağında cinsi əlaqədə olduğuna görə tutulub. O, intim münasibətdən əvvəl şagirdinə çılpaq şəkillərini göndərib. Qeyd edək ki, ABŞ-ın Arizona ştatındakı Las Breas Academy Elementary School-da müəllim işləyən qadının əri onun şagirdlə münasibətini bağışlayıb və ona dəstək olub. 13 yaşlı uşağın valideynləri qadından 2,5 milyon dollar təzminat tələb edir.